Seninkiler değil de. Yok yok, tam başka hocam. Sana da yoğurdu kayındır. Ana sağ olsun. Ha, gerek de bak. Elno, senden çok karşı ediyorum. Neyse bir haber çıksa beni yattan çıkartma. Şekiller atmayacağım da sana. Arkan ol, nasıl olsa haber edeceğim. Oldu kardeşim. Sağ olun. Helalim. Neyini? Allah ben ne bileyim, neyini? Başım elə donub ki, etsinə bilmirəm. Yine neyse eləsən, sən eləyərsin. Bizimki biri sənlə yoxşuyur, Maksud. Samanlıqda iğne aktarmağa. Məncə bizim bircə yolumuz var. Nə? Sağollaşıb ayrılırıq. Her şeyi göze alıp gedirəm Çınarın yanına. Çox yəqin ki, səni Fəxri gilə apardığımı Sərvinaz ona deyib. Bilirəm, Çınar mənə görən kimi ağzına gələn deyəcək. Bax ha. Senin xətrinə gedirəm. Çox sağ ol, Cövdə. Çalışacağım, dil tapım, qılığına gireyim, gedim evlərinə. Aha. Maksud, götürə bilsəm, götürəcəm. Yox, götürə bilməsəm. O qızılın, o Sərvinaz o da sən. Xahiş edirəm, mənim yaxamı bırax, get davanı olmanı çək. Mən sənin xətrinə özümü atıram, təhlükəni aldım. Çalış da qardaşım, çalış gör, nə edə bilərsən. Yenə deyirəm, əgər alınmasın. Yenə. Bax, sən istəsən, alınacaq. Yaxşı, onda xəbərləşərik. Sağ ol. Yaxşı, sağ ol.